Verilişin sponsoru Eren Fizyoterapi Merkezi'dir. Sponsor Saloni Mebel. Asan Radyo'nun dinleyiciləri və Səhiyyə TV-nin izləyiciləri, Eren Fizioterapiya Mərkəzinin sponsorluğu ilə mən Günay Kazımovanın təqdimatında yenə sağlam olun layihəsi eyni vaxtda, eyni məkanda sizlərin qonağıdır. Bugün də qonağımızla çox maraqlı mövzuları müzakirə edəcəyik. Səhər yuxudan duranda çox istəyirik ki, əhvalımız yaxşı olsun. Necə yaxşı olsun? Təbii ki, canımız ağrımayanda əhvalımız da yaxşı olur. Normal həyat tərzinə davam edə bilirik. Və bugün nədən danışacaq? İlə ağrılardan danışacaq. Bugün bizi narahat edən, bilinməyən səbəblərdən, bəzən səbəbləri başqa yerdə axtarırıq, boyun və baş ağrılarla danışırıq. Hansı xəstəliklər boyun və baş ağrılarına səbəb olur? Bugün qonağımızla məhz bu sualların cavabını tapacağıq və sizlərə məlumat verəcəyik. Bugünkü qonağımızı sizlərə təqdim etmək istəyirəm. Bugünkü qonağımız uzman fizioterapevt, həkim Ramazan Nəsirlidir. Hoş gəlmisiniz, doktor. Sağ olun. Ramazan həkim, əslində bugün biz çox maraqlı mövzunu, verilişin əvvəlində də vurguladığım kimi, əslində hər kəsi narahat edən ağrılardan danışacaq. Ağrı istər-istəməz, nə etsək də bizim həyatımızın bir hissəsi olub deyərdin. Kimisə oturaq həyat tərzindən mi, kimisə iş həyatından mı, kimisə yorğunluqdan mı, sonunda hər kəsi narahat edən bir ağrısı var. Və bugün bizləri narahat edən, əslində bizləri də vurğulayıram, çünki hər birimizi narahat edir və bizi dinləyən və izləyən tamaşaçılarımızı da narahat edən boyun və baş ağrılarından danışacaq. Mən istərdim, birinci boyun və baş ağrılarının səbəbləri hansı xəstəliklərdir? Buradan başlayaq, xəstəlikləri sonra verilişimizin irəliləyən dəqiqələrində detallı müzakirə edərik. Aslında səbəblərdən öncə ağrının nə olduğuna biraz değinmək istərim. Ağrı aslında bizim vücudumuzda bir problemin uyarıcısıdır. Bizim insanımız alışkınlamış, bir yerinde ağrı olduğunu hemen özümüz gidip bir yerden, aptekten ağrı kesici alıp özümüzü muayene etme peşindeyiz. Ama aslında bu doğru bir şey değil. Orada bir uyarı varsa vücut, orada bir problemin olduğunun göstergesidir. O yüzden önce baş ağrımızın bir sebebini görmek lazım. Yani ağrı kesicilerden, yani ağrı kesici kabul etmeden önce bir sebebini bulmak lazım. Sebebini bulabilmeleri için de yani bunu bir həkimə müraciət etmələri lazım. Əslində, çox üzr istəyirəm, burada əlavə edəcəm. Bəzən ağrıları özümüz də bilmədən lokallaşdırırıq, onu dondururuq sanki ağrıları. Elə istərdim bu barədə danışaq ki, əslində bu doğrudurmu? Ağrılarımızı ağrıkəsici ilə, belə deyim, ağrıkəsici qəbul etməklə ağrılarımızı sanki dondururuq, lokallaşdırırıq. Şimdi biz ağrıkəsici aldığımızda sadəcə o bölgəyi uyuşturduq. Amma orada problem var, kaldı yani. O problem kaldıkça problem kronikleşir. Kronik yani köhneleşir. Köhneleştikçe onu muayene etmek bu sefer daha da bizim için daha da zorlaşacak. Orada kalıcı bir problem ortaya çıktıktan sonra artık bunun muayenesi mümkün olmayan problemlere getirir. Aslında insanlarımızın elemesi gereken şey birincil ağrısı olduğunda ki yani ağrı kesici içecek durumda ağrısı olduğunda bir hekime müracaat etmeli. Yəni, belə deyək ki, bizi dinləyən dinləyicilərimizə və izləyən tamaşaçılarımıza vurğulamaq istəyirik ki, əgər hər hansı bir nahiyənizdə, xüsusən də boyun və baş nahiyəsində ağrılarınız varsa, ağrı kəsici, davamlı ağrı kəsicilərdən istifadə etməzdən öncə mütləq bir həkim, ən azından həkim fizioterapevtə müraciət etmək lazımdır ki, ağrınızın səbəbini, bu ağrınız yaradan səbəb nədir, bunu aydınlaşdıraq. Mən istərdim, elə buradan keçid alaq. Boyun və baş ağrılarını yaradan səbəblər hansı xəstəliklərdir? Aslında bir çox səbəb var. Məsələn, boynumuzda protruziyalardan, yəni yırtıqlar deyə bilərik. Yırtıqlar buna səbəb ola bilir. Çünki boyun fəqərələrin arasındakı disklərin yırtılması nəticəsində oradakı sinirə, yəni boynumuzdan çıxan çift taraflı çıxan sinirlərə baskı oluşa bilir. O baskıların nəticəsində sinirlərin innerv etdiyi əzəllər vardır. Əzəllərdə spazm oluşur. O spazm nəticəsində ağrı verə bilir və ya
kan damarlarındaki ezeller mesela spazm, ezellerde spazm oluştukça... Yığılma oldukta da sanki ben. Aynen. Boynumuzdan geçen, beynimize giden kan damarlarını sıkmaya başlar. Bu da beynimiz oksijensiz kaldığı için hem ağrı verebilir veya boynumuzdaki düzleşme, boynumuzda normalde bir kavis olması lazım. Yani bir eğrilik olması lazım. Buradaki eğriliğin düzleşmesi neticesinde boynumuzun, o da bir ağrı verebilir veya özellikle C2, C3'te yani fegereler, ikinci veya üçüncü fegereden çıkan sinirlerin sıkışması neticesinde oksipital nevralji dediğimiz bir ağrı verebilir. Yani boynumuzun arkasındaki ezellerin özellikle yapışma yerlerinden başlayıp arkadan yukarıya doğru gelen ağrılar şeklinde olabilir. Duruş bozukluğu ve mesela gün içerisinde tüm gün duruş bozukluğu olabilir. Kompüter arkasında veya sabit telefonla bir işimiz olduğunda o da bize problem verebilir. Ezele güçsüzlüğü, o genel olarak mesela diyelim ki vücudumuzdaki ezellerin güçsüzlüğünden kaynaklı ağrılar da olabilir. Boyun ve baş ağrılarının aslında bir çox səbəblərini həkimimiz sadaladı. Mən tamaşaçılara bir də ümumiləşdirib demək istəyirəm ki, Ramazan həkimin söylədiyi kimi boyun və baş ağrılarının səbəbləri protuziyadır, yırtıqdır, əzələ sıxılmasıdır, boynun düzləşməsi. İndi biz yaxın dəqiqələrimizdə bu xəstəliklərin hər birini ayrı-ayrılıqda sizlərə təqdim edəcəyik ki, hansı əlamətlər olduqda, bu ağrılarınız olduqda və hansı əlamətlər yanaşı hiss etdikdə siz artıq bu xəstəliklərdən şübhələnib ən azından fizioterapevtə müraciət edə bilərsiniz. Bu arada qonağımızın əlaqə nömrələrini də qeyd etmək istəyirəm. Bizə yenidən qoşulan tamaşaçılarımıza və izləyicilərimizə bildirmək istəyirəm ki, bugünkü qonağımız uzman fizioterapevt Ramazan Həkim Nəsirlidir. Ramazan Həkimlə əlaqə saxlamaq istədikdə 055 690 1804 nömrəsində zəng edib və yaxud da SMS göndərərək doktorun həkimimizin qəbuluna yazıla bilərsiniz. Bir daha vurğulamaq istəyirəm ki, Ramazan Həkim eyni zamanda Erin Fizioterapiya Mərkəzinin klinikanın rəhbəridir. Sadaladığınız xəstəliklə boyun protuziyasından danışmaq istərdim. Boyun protuziyası ümumiyyətlə nədir? Hansı əlamətləri var, hansı simptomları var? Şimdi boyun protruziyası dediğimiz şey omurgamızda genel olarak hamsında iki fegereyi birbirinden ayıran bir gel tarzı bir oluşum var. Onun yırtılarak dışarıya çıkması ve bazı noktalarda sinire artık dokunması diyebilirim. Sinirin üzerine baskı oluşturması ve bunun neticesinde de ağrılarımızın veya uyuşmalarımızın ortaya çıkması. Bir insan evdədir ve bunun boyun nahiyəsində ağrılar var. Hansı əlamətlər digər xəstəliklərin əlamətlərindən fərqlənir ki, boyun protruziyasından şübhələnsin, yəni belə deyək, bizi dinləyən tamaşaçılarımız? Protruziyamız ciddi oranda isə, yəni yüksəksə və sinirin burada önəmli olan üzərinə baskısı artmışsa, kollarımızda tüm kol boyunca uyuşmalar başlar, güçsüzlükler başlar. Eğer bu güçsüzlükler veya ağrılar varsa kolumuzda artık bir hekime müracaat etmesi lazım. Yani belə deyək, boyunda və başda olan ağrılar protuziyaya, yani belə deyək ki, səbəblərindən biridir. Amma yanaşı olaraq qolumuzda da bir ağırlıq, yorğunluq varsa protuziyadan şübhələnə bilərlər. Və həkim fizioterapevtə müraciət etmələri yaxşı tövsiyə olunur. Belə deyək, protuziyanı müşahidə etdikdə hansı fizioterapevtik tədbirlər görülür? Yəni, bir xəstədə birinci protuziyanı müşahidə etmək üçün müayinə, hansı müayinə metodlarından istifadə edərək siz protuziyanı aydınlaşdırırsınız ki, bu xəstənin boyunda olan ağrıları protuziyaya da səbəb. İstərdim müayinədən danışaq, sonra müalicə metodlarına keçək ki, hansı fizioterapevtik tədbirlər görülür bu prosesin aradan qaldır, bu xəstəliyin aradan qaldırılması üçün? Boyun, daha doğrusu protruziyalarda şöyle bir şey vardır. Yəni, protruziya varsa, əzələdə spazm var. Ve boynumuzu spazm, boynumuzu sıktıkça oradaki protruziya daha da basınç altında olacaktır. Yani genel bir, yani bu şekilde proses çıkmaza girer. Yani spazm var, spazm boynumuzu daha çok sıkar, protruziya sinirin üzerine daha çok basar,
sinire baskı oldukça əzəllərdə spazm oluşur. Spazm oldukça yine protruziya basınç altına girer. Protruziya basınç altına olduğunda sinire basar. Yani bu dönmez. Fizyoterapiye başladığımızda ilk önce bunu kırmak lazım. Yani bunu kırmak için de önce oradaki gerginliği almak lazım. Yani önce rahatlatıcı prosedürler, sonra mobilizasyon dediğimiz yani oradaki protruziyayı sinirin üzerinden çıkaracak prosedürler elemek ve en sonunda da artık idmanları vermek. Əziz dinləyicilərimiz, hal-hazırda reklamların vaxtıdır. Qısa aradan sonra yenidən biz Ramazan həkimlə çox maraqlı mövzuları müzakirə edəcəyik və ağrılarınızı aradan qaldıran səbəbləri, müalicə metodlarını, müayinə metodlarını hamısını sadalayacaq. Bizi dinləyin və izləməkdə davam edin. Qısa aradan sonra yenidən sizlərlə bərabərik. Verilişin sponsoru RN Fizioterapiya Mərkəzidir. Sponsor Saloni Mebel. Sağlam Olun layihəsinin sponsoru Erin Fizioterapiya Mərkəzidir. Erin Fizioterapiya Mərkəzinin rəhbəri Ramazan Nəsirli özü də uzman fizioterapeut həkimdir və özü birbaşa komandası ilə birlikdə xəstələrin müayinəsində, müalicə metodlarının təyin olunmasında birbaşa özü iştirak edir. Nəzərinizə çatdırmaq istəyirəm ki, Erin Fizioterapiya Mərkəzidə ortopedik şöbə, nevroloji şöbə, pediatrik şöbə, onurğa əyriliklər şöbəsi fəaliyyət göstərir. Ortopedik şöbədə bütün ortopedik əməliyyatlardan sonra bərpa prosedurları, çarpaz bağ əməliyyatla endoprotez əməliyyatlarından sonra bərpa və reabilitasiya prosesləri, yırtıq bel ağrıları, osteoxondroz, baş və boyun ağrıları bərpa və reabilitasiya proseslərin hər biri həyata keçirilir. Nevrologiya şöbəsində isə yerimə əngəlli xəstələrin bərpası və reabilitasiyası, insult sonrası reabilitasiya, Parkinson, spondilit, onurğa travmalarından sonra bərpa və reabilitasiya prosesləri Erin Fizioterapiya Mərkəzinin nevrologiya şöbəsində aparılır. Erin Fizioterapiya Mərkəzi eyni zamanda pediatriya şöbəsində fəaliyyət göstərir ki, orada serebral iflic, əngəlli uşaqların bərpası və reabilitasiyası, əzələ distrofiyasının reabilitasiyası prosesləri həyata keçirilir. Onurğa əyrilikləri şöbəsində isə bugün hamımızı narahat edən uşaqdan tutmuş böyüyə kimi skaliozdur. Skalioz, kifoz, lordoz, onurğa rotasiyalarının bütün bərpa və reabilitasiya prosesləri Erin Fizioterapiya Mərkəzləri həyata keçirilir. Və bir daha xatırlatmaq istəyirəm ki, Erin Fizioterapiya Mərkəzində klinikanın rəhbəri özünün də uzman fizioterapeut olması xəstələrin müayinəsində birbaşa özünün iştirak etməsinə səbəb olur. Erin Fizioterapiya Mərkəzinin ünvanını demək istəyirəm. Əcəmi Naxçıvani 39, əlaqə nömrəsi 055-690-1804 nömrəsinə əlaqə saxlayıb öncədən qeydiyyata düşməyiniz mütləqdir. Mütləq öncədən zəng vurun və sizi qeydiyyata aldıqdan sonra mərkəzə müraciət edib müayinə və müalicə prosedurlarına başlaya bilərsiniz. Hər zaman sağlam olun. Reklamlarımız bitdi. Erin Fizioterapiya Mərkəzinin sponsorluğu ilə Sağlam Olun layihəsinə baxırsınız və dinləyirsiniz. Bir daha bizə yenidən qoşulan tamaşaçılarımıza və izləyicimizə qonağımızı təqdim etmək istəyirəm. Qonağımız uzman fizioterapeut Ramazan Həkim Nəsirlidir. Ramazan Həkimlə əlaqə saxlamaq istəyənlərə əlaqə nömrəsini xatırlatmaq istəyirəm. 055-690-1804 nömrəsinə zəng edib və yaxud da SMS yazmaqla siz Ramazan Həkimin qəbuluna yazıla bilərsiniz. Ağrılarınız olmasın, ən azından bir müayinə üçün məncə əlaqə saxlayıb qeydiyyatdan keçərək qəbula yazıla bilərsiniz. Eyni zamanda onu da bildirim ki, sponsorumuz olan Erin Fizioterapiya Mərkəzinin rəhbəri Ramazan Həkim Nəsirlidir və bugün qonağımızla çox maraqlı mövzuları müzakirə edəcəyik. Ramazan Həkim, əslində siz müalicə metodlarını sadaladınız. Az sonra müalicə metodlarını yenidən qayıdacağım. Mən istəyərdim ki, bir xəstə sadaladığımız əlamətləri hiss etdikdə və təkrar gəlir müayinəyə. Gəlmək istəyir, bir müraciət edir həkimə. Hansı müayinə metodları protruziyanın olduğunu təsdiq edir? Bu barədə istəyərdim, qısa olsa da bir məlumat verəsiniz. Şimdi müayinədə aslında bir fiziki müayinə var, bir de radiolojik müayinə var. Hasta gəldiyində ilk öncə fiziki müayinədən keçməsi lazım. Fiziki müayinə dedikdə, yəni baxış keçirirsiniz, bir həkim baxışı. Nələr həkim olur orada? Orada aslında az önce vurguladığım şekilde yani protruziya varsa ve sinirin üzerine bir baskısı varsa kollarda güçsüzlükler oluşturabilir, uyuşma olabilir. Anamnezi de böyle diye Anamnezden ziyade fiziki olarak azele gücüne bakırız mesela tek tek hamsını. Çünkü bölgeden bölgeye de göre de değişebilir bunlar. Mesela bir azele gücüne eldeki mesela el bileğinden baktığımızda
orada daha aşağılardaki fegerelerdeki bir problemi görebiliriz veya daha büyük ezele gruplarındaki kas gücünü biz kontrol ettiğimizde daha iyi ortalarda diyelim ortalardaki problemi görebiliriz. O yüzden önce fiziki olarak tek tek bütün ezellere bizim bakmamız lazım boyun şeylerinde. Ve sonra diyelim ki şüphelendik bazı şeylerden. Ona göre biz MR, yani MRT dediğimiz radyolojik görüntüleme yönlendirdik. Hastayı bir MRT görüntüsü alınsın. Çünkü boyun aslında çok ciddi bir yerdir, çok da tehlikeli bir yerdir. Sinirlerin daha çok ettiği bir yerdir. Oradaki en ufak bizim bir hatamız ve fark etmez herhangi bir hekimin hatası hastaya ciddi problemler verebilir. O yüzden MRT yani radyolojik görüntüleme çok önemlidir. MRT olur veya röntgen olur hastanın durumuna göre değişir. Az önce söylediğiniz ki bazı rahatlaştırıcı, bazı idman müalicə metodlarından istifadə ederek protuziyanı en azından aradan kaldırmak mümkündür. Rahatlaştırıcı dedikdə müalicə metodlarında neyi nəzərdə tutursunuz, bu barədə istərdim deyəsiniz. Şimdi müalicədə öncə spazmı götürəcək uygulamalar, burada kuru iğneləmə yöntəmi olabilir. Veya fizyoterapevtik aparatlarla oradaki gerginliği götürmek için şeyler olabilir, uygulamalardır. İdmanlarla protruzya tamamen aradan götürülmez. Sadece protruzyanın sinirin üzerine olan baskısını aradan götürmek mümkündür. Bu arada bunu soruşmak istedim. Eren Fizyoterapiya Mərkəzində dediğiniz protruziyanı aradan götürmek için, idman için, idman hareketlerinin edilmesi için rahatlaştırıcı, o dediği hansısa bir avadanlıqlarla bir rahatlaştırıcı bir tedbirlerin görülmesi için, xüsusi bir avadanlıqlar, xüsusi bir otaklar var. Şimdi bizim merkezde öncelikle onu söylemek isterim. Yani bütün prosedürler için ayrı ayrı, yani hem hastalık için ayrı şube şeklindedir. Nevrolojik hastalar için veya ortopedik hastalar için, uşaklar için ayrı, skolyoz bölümü ayrı şekilde olduğu için biz mesela hastaya daha spesifik, yani bireysel yanaşmamız var. Yani ferdi yanaşmamız var hastalara. Asan Radyo'nun dinleyicilerine ve Səhiyyə TV'nin izleyicilerine hatırlatmak istedim, bir daha bildirmek istedim ki İrim Fizyoterapiya Mərkəzində protuziyanı aradan kaldıran idman için ister prosedurların hayata geçirilmesi bütün muayene otakları, muayene ve muayene otakları var. Yani biz bir merkeze geldikte hem muayene olunurum hem de o prosedurların hayata geçirilmesi için lazım olan otaklar var. İlerleyen dəqiqələrimizdə Erin Fizyoterapiya Mərkəzi hakkında geniş məlumat vereceğim tamaşaçılarımıza. Protuziyanın müalicə etdikdə hansı tədbirlər görülməlidir ki, sonunda bu yırtığa çevrilməsin, boyun yırtığına səbəb olmasın? Protuziyanın 10-15 gün arasında bir müalicə dönemi var. Biz o müalicə etdikdən sonra, diyelim ki ağrıları azaldı veya işte tamamen geçti. Bu süreç bittikdən sonra xəstəmiz evde idmanlara devam etmesi lazım. Çünkü idmanlar boynumuzdaki ezele gruplarını güçlü tutacağı için oradaki tekrar bir yani protruzyanın tekrarlanması veya sinir sıkışmasının tekrarlanmasını engelleyecektir. Ve daha da protruzyanın artmasının karşısını alacaktır. Belə deyək, biraz açıklama istərdim burada verə. Xəstə sizə gəldi, bir müalicə metodları tətbiq olundu və bu Erin Fizyoterapiya Mərkəzində bu müalicə metodları ilə xəstə tam müalicə olundu 15-20 gün. Sonra evdə də müəyyən bir hərəkətlərin edilməsi üçün belə deyək, xəstəyə, pasiyentə bir göstərişlər verilir ki, yırtığa çevrilməsin. Protuziyanın ümumiyyətlə əməliyyatsız müalicəsi mümkündür? %90 mümkündür. Yani aslında ameliyat protruziyalarda yani son noktadır. Artık yani tamamen çıkılmaz bir sürece girerse ameliyat. Ama o durumda bile yine bir önce fizyoterapi elemek lazım. Fizyoterapiyadan geçtikten sonra diyelim ki fizyoterapiye çok faydasını görmedi, ondan sonra ameliyat düşünülebilir. Protuziyanı söylediniz ki, əməliyyatdan qurtulmaq, ya əməliyyatsız da protuziyanın müalicəsi mümkündür. Son hədd əməliyyatı. Bəs o son hədd dediyimizdə, yəni hansı həddə, yəni ağırlaşmanın hansı dərəcəsinə çatdıqda əməliyyat göstərişdə o artıq? Şimdi orada artıq tamamen %70'lərə kadar
güç kaybı varsa hastada, ezele gruplarında güç kaybı varsa artık ve fizyoterapiyeden bir kurs muayene götürdü ve faydasını görmediyse artık ameliyata gitmesi şarttır orada. Ramazan həkim, boyun düzləşməsi əslində bayaq sadaladığınız kimi boyun və baş ağrılarına səbəb təkcə protuziya deyil və bir çox xəstəliklər var. Bunlardan biri də boyun düzləşməsidir. Boyun düzləşməsinin əslində bir çox səbəbləri ola bilər. Təbii ki, onurğa xəstəliklərinin bir çox səbəbləri var ki, yəni bunu bir səbəb yox, əsas əlamətləri araşdırır. Boyun düzləşməsində hansı əlamətlər var? Hansı əlamətlərlə bunu digər xəstəliklərdən ayıra bilərik? Xəstə bir çox dərmanlar, ağrı kəsicilərdən istifadə etdikdən sonra yenə bir nəticə görmədiyi üçün. Bu səbəb burada radiolojik, yəni bir röntgen çəkdirmək lazım. Çünkü boynumuzda eğer düzleşme varsa veya lordozunda yani eğriliğinde artış varsa veya rotas burulma varsa omurgada, bu boynumuzdaki ve çiğinlerimizdeki ezele gruplarında bir asimetri oluşturacak. Oluşan asimetrinin neticesinde ezellerin mesela yapışma yerleri vardır boynumuzun arkasında. O yapışma yerlerinde bir bu sefer iltihaplanmalar oluşturacağı için veya sadece gerginlikten kaynaklı asimetriler oluşturacağı için burada ağrılar, boyun ağrılarımız, baş ağrılarımız meydana çıkabilir. Önce bir röntgen çektirmeleri, yani bir hekime müracaat edip burada röntgen çektirmeleri lazım. Yani belə deyək, boyun düzləşməsinin sadaladığınız simptomlarla beraber röntgen müayenesi ilkin baxışda mütləqdir ki, biz araşdıraq ki, burada həqiqətən boyun düzləşməsindən söhbət gedir. Boyun düzləşməsi zamanı hansı fizik tədaviləri, hansı yəni belə deyək, fizioterapevtik müalicə metodlarını edirik? Yəni bu ilkin olaraq hansı müalicə metodlarından istifadə edirik? Şimdi açıkçası boyun düzləşməsini azaltmaq mümkündür. Ama bu yine fizioterapiyayla önce boyun düzləşməsinin nəticəsində ortaya çıkan ağrıları götürüp ondan sonra evde müalicə şeklinde biz devam ediyoruz. İdmanlar vererek hasta özü evde 2 ay 3 ay boyunca idman elemesi lazım ki boyun düzleşmesini azaltsın ve baş ağrılarından tamamen yani geri kayıtmasın buradaki ağrılar. Ben böyle başa düştüm ki danışdıqlarımızdan ümumiləşdirmək istəyən fikirlərimizi boyun düzleşmesinin esas simptomu baş ağrısıdır. Bizim bunu müalicə metodlarını sadaladığımızda hansısa bir fizioterapevtik müalicə metodlarını edir ve davamlı şekilde evde devam ettikte bu müalicə metodlarını boyun düzleşmesinin tamamıyla azad olmak mümkündür yoksa müəyyən qədər en azından bu prosesin artması karşısına alırıq. Azaltılabilir boyun düzleşmesi. Sadece burada hekimden çok hastanın özünün üzerine de çok büyük bir yük düşür. Yani idmanları düzgün evde elemesi lazım ki oradaki çünkü boyun düzleşmesini azaltmak uzun bir prosestir. 3 ay boyunca merkeze gelmeyecekleri için bunu evde özleri devam etmesi lazım ve ciddi bir mesuliyetle elemeler lazım idmanı. Aslında elə gəlsələr yaxşıdır. Çünki kimə də desək ki, evdə bu idman növlərini biz özümüzdən götürək. Yəni hansısa bir müalicə metodlarını evdə davam edin. Valla o qədər mənə idman növləri deyirlər ki, bunu evdə etmək lazımdır, amma etmirik. Bizi izləyən tamaşaçılarımıza da, dinləyən tamaşaçılarımıza da vurğulamaq istəyirəm ki, əslində 3 ay fizik tədavisinə ehtiyac varsa, deməli getmək lazımdır və eləmək lazımdır. Çünki ən azından Erim fizioterapiya mərkəzində olan avadanlıqların, idman otaqlarının heç biri sizin evinizde yoktur. Yani bu rahatlığı, bu müalicəni etmək için, sona kimi müalicə prosesini hayata keçirmek için bence mərkəzdə bu müalicəni devam etseler daha yaxşı olar. Bayaqdan vurguladığımız boyun düzləşməsi olsun, boyun ağrıları olsun, baş ağrıları olsun, istər protuziyalar olsun, sonunda her biri ağrıya dayandığı için ağrı kəsicilərdən daha çox istifadə edilir. Mən istəyərdim, ümumiyyətlə, ağrı kəsicilərin fizik tədavisinin eyni anda verilməsindən bağlı danışaq. Nə qədər, nə dərəcədə doğrudur ki, fizioterapevtik müayinələr, müalicə prosesi keçdiyi zamanda eyni zamanda da ağrı kəsicilərin qəbul olunması doğrudur mu əslində? Bu barədə istərdim danışasınız. Şimdi ağrı kəsiciləri, biz çox ağrı kəsici tərəfdarı deyiliz fizioterapevtlər olaraq. Çünki ağrı kəsici sadəcə o bölgəyi uyuşturmaqdır. Yani oradakı problemi biz aslında ağrı devam etdiyi dönəmdə, yəni ağrıya ağrıya biz müalicə etməmiz bizim için daha avantajlıdır aslında hasta için de. Çünkü biz elediğimiz prosedürlerin hangisinin daha faydalı olduğunu biz o şey dönem, müalicə döneminde göreceğiz.
diyelim ki biz bir prosedür uyguladık. Ağrısı azaldı. Burada ağrısı ağrı kesiciden mi azaldı yoksa elediğimiz prosedürden mi azaldı? Onu görmek lazım. Aslında belə deyək, fizioterapevtik hansı ki müalicə metodları tətbiq olunur pasiyentə, xəstəyə. Həmən anda ağrı kəsicilər də yanaşı qəbul etdikdə aslında müalicənin hansı prosesdədir, hansı tərəfdən faydası var deyə müəyyən etmək mümkün olmur. Ona görə də biz buradan elə vurğulamalıyıq bizi izləyən tamaşaçılarımıza da, dinləyicilərimizə də ki, müalicə prosesində ağrı kəsicilərdən, yanaşı ağrı kəsicilərdən istifadə etmək olmaz. Bəzən olur ki, bu proseslərin aradan qaldırılması steroidlərdən istifadə edirlər. Sizə biraz bu barədə məlumat verəsiniz. Şimdi steroidlərdən istifadə edə bilmək üçün orada ciddi bir iltihaplanmalar olması lazım ki, o dönəmə geçək. Sinir iltihaplaşmasına ilə keçidi buradan vermək istəyərdim ki, sinir iltihaplaşmasında hansı əlamətlər biruzə verir və burada da fizioterapevtik olaraq hansı müalicə metodlarına istifadə edilir və bu zaman yanaşı olaraq steroidlərin istifadə olunması doğru. Herhangi bir yerimizde eğer iltihaplanma varsa burada kesinlikle bir steroid kullanması lazım. Çünkü bizim elediğimiz prosedürler bir nevi kan dolaşımını artıracağı için oradaki iltihaplanmayı akut dönemde, başlangıç dönemde ise artıracaktır. O yüzden bir steroid istifadesi daha bizim için, bizim muhalifeye bir kömekçi olabilir. Şimdi boynumuzdaki iltihaplanmalardan bahsedecek olursak, boynumuzdaki iltihaplanmalarda akut dönemde eğer sinir iltihabı varsa, başlangıç dönemde fizyoterapiyadan çok mesela bunu medikal tedaviyle devam etmesi daha uygun olacaktır. Önce bir medikal tedavi bir hafta 10 gün sonra fizik tedavi yani oradaki iltihaplanma azaldıktan sonra fizik tedaviye başlayabiliriz. Belə deyək də, onda sinir iltihaplaşmasını müşahidə etdikdə siz ilkin olaraq 1 həftə 10 gün steroidlərdən istifadə edirsiniz. Ondan sonra fizioterapevtik müalicə metodlarına keçirsiniz. Sinir iltihaplaşmasında hansı əlamətlər biruzə verir xəstədə? Yəni, xəstə hansı əlamətlərlə bu protuziyada necə seçə bilər? Şimdi o bölgede aşırı hassasiyet vardır. Yani bu yani bizim fiziksel muayeneden gördüğümüz şeyler o bölgede hassasiyetleri artmıştır. Yani dokunduğunda ağrısı vardır. Yani çok hassastır. Yani mesela çok ciddi bir baskı oluşturmazsınız ama ciddi orada bir ağrı hisseder. Onları bir bunu tabii burada farklı sebepler de olabilir. Ciddi bir anamnez yani bir hikaye aldıktan sonra ve muayene ettikten sonra görebiliriz ve radyolojik görüntüleme de burada çok önemli rol oynayacaktır. Boyun ağrılarından danıştık. Aslında boyun ağrılarına, baş ağrılarına da hatta sebep olan hastalıklardan da danıştık. Ama ben isterdim ki bir balaca da açıklayaq. Aslında baş ağrılarına sebep olan, aslında bizim son dönemde daha aktif olan, herkes ofis sisteminde çalışır ve iş hayatı oturak hayat tarzıdır. Ve bunlar baş ağrılarına sebep de olur. Bazen insanlar özleri bunu nevroloji hastalıklarla bile karıştırırlar ve düşünürler ki, yorgunluktan yaranan sebeplerdir. Ama bayağı söylediğiniz gibi, aslında sebepler bir başkalarıdır. Ki hansı ki boyunda olan protuziyadır, boyunda olan düzleşmədir, bazen skalyoz da sebep olur baş ağrılarına. Bundan əlavə baş ağrıları ofis şəraitində işləyən tamaşaçılarımız var, bizi dinləyən dinləyicilərimiz var. Xatırladım ki, bizi hətta sürücülərimiz də dinləyir və sürücülər daim oturaq həyat tərzində olur və daim önə əyilmiş vəziyyətdə maşın sürürlər, idarə edirlər. Bunlara hansı tövsiyələriniz var bu ağrıların yaranmaması üçün, bu sadaladığımız xəstəliklərin qarşısını alınması üçün hansı fizik tədaviləri hətta ev şəraitində belə edə bilərlər? Ofisdə öncəliklə məsələn kompüterimiz və ya iş rejimimizi düzgün qurmamız lazım. Eğer bizim günün birçok hissesi eğer orada geçecekse biraz daha yüksekte tutmak, mesela boynumuzu öne doğru eğecek şeylerden kaçınmak, sabit düz pozisyonda oturmak, mesela bizim sizinle şimdi danışık pozisyonumuz aslında baş ağrısı için uygun bir pozisyondur, yani bir sebeptir.
Çünkü bir sürekli bir... Bir saat devamlı olursa baş ağrılarımız başlayacak. Evet, başlayabilir. Çünkü tek taraflı işleyeceği için ezeller bir tarafta daha balacalaştı. Bu taraftakilerin boyu uzadı ve buradakilere düşen yük daha da arttı. Çünkü çekmesi lazım, tutması lazım. O yüzden sabit yani orta pozisyonda her zaman simetriyi korumamız lazım. Bu ofis işinde işleyenler için bir tövsiyeniz idi. Aslında çok maraqlıdır, teşekkür ederim. Bəs sürücülərimizə nə tövsiyə edərdiniz ki, bu xəstəliklər yaranmasın, yəni qarşısı alınsın? Sürücülərimiz aslında öncəliklə sakinliyini korumalar lazım, onu tavsiyə edərim. Çünki gərginlik hər zaman mesela, olabilir, özəlliklə akşam saatlerinde və iş saatlerinde tıxaçlar olabilir. Və bu da bizi çok gerginleştirecektir şeyde. Mesela daha sakin olmalarını tavsiye ederim. Bu buradaki boyundaki yani gerginlikten kaynaklı spazmlar baş ağrıları verecektir. Bir diğer şey de özellikle kürekten korunmaları lazım. Çünkü devamlı pencere açık olacağı için içeri... Pencerenin bir tarafına açık koyulması aslında boyun ve baş ağrılarına sebep olabilir ve bunda da sadaladığımız hastalıkların yaranmasına sebep olar. Ramazan Hekim, bir sual da vurgulamak istedim. Eğer bir sürücü de boyun protuziyasından eziyet çekir ve buna eyni zamanda bu müəyyən olunub ki, bunun boyunda protuziyası var ve bir fizik tedavisi, fizioterapeutin müalicəsini de alır. Hemen müalicə ərəfəsində ne kadar maşın idare edebilir? Ümumiyyətlə icazə verilir mi maşın idare etsin? Şimdi maşını idare etmesi için herhangi bir engel yoksa yani oradaki protruziye ciddi bir şeyde değilse maşını idare edebilir. Orada bir şey yok. Sadece mesela bizim aslında hekimlerimizin muayene etmeden önce iyi bir anamnez almaları lazım. Yani hikaye almaları lazım. Çünkü burada eğer mesela biz diyelim ki tedaviye başladık. Muayeneye başladığımızda eğer hasta evine gittiğinde yine o travmayı oluşturan sebepleri elemeye devam edirse elediğimiz muayenenin bir anlamı olmaz. Yani diyelim ki yani aynı hayat tarzına devam yine edirsen. Gidip ağır yükler altında işleyecekse ya da diyelim ki yine soğuk ortamda olacaksa veya mesela problemi ağrıya sebep her neyse onu yine evde gidip ya da iş yerinde devam edecekse bu bizim elediğimiz muayenenin bir anlamı olmaz. O yüzden iş yerinde de insanlarımız düzgün ortam oluşturmaları lazım. En azından 2 saatten bir 3 saatten bir hareketlerini, pozisyonlarını değiştirip bir idman eleyecek bir ortam oluşturmalar lazım özleri için. Belə deyək, aslında bu xəstəlikləri ilkin olarak müalicəmiz, bu xəstəlikləri yaradan səbəbləri aradan qaldırmalıyıq, sonra yanaşı olarak müalicə proseslərini həyata keçirə bilərik. Belə deyək, boyun protuziyasının bəs yırtıqdan fərqi nədir? Protruziya aslında yırtık olarak... Yırtığa giden yoldur belə deyə. ...denilebilir. Sadece şimdi burada oradaki en büyük şey sinirin üzerine düşen yük baskıdır. Yani ne kadar sinirin üzerinde baskı var. Burada işte özellikle şey var işte 8 milimetre yırtık var, 10 milimetre. Milimetresi önemli değil. Burada sinirin üzerine düşen baskıdır. Eğer çok bir baskı ne kadar büyükse neticesi de o kadar çok olacaktır. Belə deyək yani. Ki, aslında yırtığın ölçüsü önemli değil, düşen baskı, yani sinirin üzerine düşen baskıdan asılıdır. Bəs bunu necə müəyyən etmək olur? Yani müayinələrin vasitəsilə müəyyən etmək olur? Bunu semptomlarla ve MRT görüntüsüylə müəyyən etmək olur. Hansı simptomlarla? Çünkü bizi dinleyen dinleyicilerimiz ve tamaşaçılarımıza bu simptomları sadalamağınızı istəyirəm ki, onlar o fərqi hiss edə bilsinler. Şimdi eğer güç kaybı varsa, kolumuzda uyuşmalar varsa, özellikle güç kaybı varsa ellerimizde, bu artık ciddi bir oranda protruz yırtığımız var ve artık sinirin üzerine ciddi bir baskı var, baskı olduğunu gösterir. Çünkü mesela uzun süre oturduğumuzda bir yerde ayaklarımıza yayılan uyuşma neyse, mesela düzgün bir sert bir yerde oturduğumuzda veya ayaklarımızda uyuşmalar bazen olabilir.
Aynı şekilde boynumuzdaki sinirlerde de eğer sinirin üzerine ciddi bir baskı varsa kollarımız artık devamlı uyuşmaya başlar. Ve önce uyuşmaya başlar, köhneleştikçe yani kronikleştikçe bir problem artık burada güç kaybı başlar. Güç kaybı başladıysa onu muayene etmek de bir o kadar zorlaşır. Çünkü orada artık bir sinir kılıflarında bir yıpranmalar, eğilmeler de başlamıştır. İşte onun berpası eğer gençse hasta yine berpa olunabilir ama yaş ilerledikçe bu artık o da mümkün olmayacak ve uyuşma veya güç kaybı geri dönmeyebilir yani. Aslında deyək ki, protuziyanın ağırlaşması kimi güçsüzlüğü daha esas faktorlardan biri, səbəblərdən biri sayıla bilər. Boyunda olan protuziyanın olması ümumiyyətlə göz sinirlərinə nə dərəcədə təsiri var, görməyə təsiri var? Şimdi eğer protruziyadan kaynaklı baş ağrılarımız varsa bu hem beynimize giden kan damarlarını sıkacaktır. Bu da tüm beyni etkileyecek bir şeydir aslında. Çünkü bir yerden sonra hem oksijensiz hem beyin oksijensiz kalacağı için burada baş ağrılarından ziyade beyin tutulması diye tutulması olabilir ve bu da yani açıkçası bütün organlarımıza bir şey verebilir. Mənfi təsir göstərebilir. Hazırda reklamların vaxtıdır. Kısa aradan sonra yeniden sizlerle beraberik. Verilişin sponsoru RN Fizyoterapiya Mərkəzidir. Sponsor Salon 1804. Reklamlarımız bitti. Yeniden sizlerle beraberiz. Bize yeniden koşulan izleyicilerimize ve dinleyicilerimize bildirmek istiyorum ki bugünkü konağımız uzman fizyoterapist Ramazan Həkim Nəsirlidir. Ramazan Həkim Erin Fizyoterapiya Mərkəzinin rəhbəridir ve bugünkü mövzumuz boyun ve baş ağrılarıdır. Hansı xəstəliklər boyun ve baş ağrılarına səbəb olur? Bu barədə danışırıq. Verilişimiz yekunlaşmaq üzrədir Ramazan Həkim. Mən çox istəyərdim ki tamaşaçılarımıza ve dinleyicilerimize öz tövsiyələrinizi bildirin. Siz boyun ve baş ağrılarından tam qurtulmaq için yani həkim müayinəsinə gəlməkləri təbii ki tövsiyə olunur. İlkin olarak həkim müayinəsindən keçməlidirlər. Bunun yaradan səbəblərini aradan qaldırmaq için həkim müayinəsindən keçməsi vacibdir. Əsas faktorlardan biridir. Sizin tövsiyələriniz nədir? Ev şəraitində nələr etməlidirlər? Hansı əlamətləri özlərini hiss etdikdə artıq ilkin olarak fizioterapevtə müraciət etməlidirlər? Aslında evdə herkes düzenli idman edəcək olursa fiziksel yani hastalıkların tamamından kurtulabilirler. İşte boyun protruziyalardır, skolyozdur, baş ağrılardır. Bunlar uzun süreli yani devamlı evde idmanlarla aşılabilecek problemlerdir. Bizə yaradılan rahatlığa və gözəlliyə görə Saloni Mebel markasına öz təşəkkürümüzü bildirir. Və Ramazan Həkim, bunu da sizə vurğulamaq istəyirəm ki, Saloni Mebel mərkəzi Sağlam Olun layihəsinin qonağı olan həkimlərə 25% endirimlə hər bir mebelinə təmin edir. Əslində, mebellərimizi də arada sırada dəyişmək lazımdır. O zaman seçiminiz ancaq Saloni Mebel markası olsun. Bu da belə. Düşünürəm ki, bugün də çox maraqlı oldu və sizlərə ən azından bir balaca da olsa bir faydamız dəydi. Mən Günay Kazımovanın təqdimatında sabah eyni vaxtda, eyni məkanda yenidən sizlərin qonağıyıq. Nəzərinizə çatdırmaq istəyirəm ki, Erin Fizioterapiya Mərkəzinin sponsorluğu ilə Sağlam Olun layihəsinə baxdınız. Hər zaman sağlam olun. Verilişin sponsoru RN Fizyoterapiya Mərkəzidir. Sponsor Saloni Mebel.